Salam, salam qardaş, salam, xoş gəlmisən. Sən də bura kimi yordum. Bəydir, verən atın dişinə baxmazlar. Az da olsa çox qəbul edir. Bir çay içərsən. Nə ehtiyac var idi sənə? Şirinlik qardaşımla. Amma sən Allah elə axşam hazır olsun. Sən. Yaxşı, yaxşı. Ol, narahat olma, narahat olma. Ol. 20, 21, 22, 23, 24, 25, 26. Ölkəmizdə rüşvət və korrupsiya ilə bağlı maraqlı bir tendensiya müşahidə edilir. Belə ki, vətəndaşlar hesab edirlər ki, vəzifənin icrasına görə 55 manata qədər təklif edilən məbləğ rüşvət yox, hörmət, şirinlik və ya qonaqpərvərlik sayılır. Bu baxımdan zaman-zaman görülən iş müqabilində sözgedən məbləğin vəzifə sahiblərinə təqdim edildiyini müşahidə edirik. Bəs həqiqətən mi belədir? Əslində, məsələnin qanuni və hüquqi tərəfləri necədir? 55 manata qədər olan korrupsiyaya qarşı mübarizə haqqında Azərbaycan Respublikasının qanununda göstərilən sadə qonaqpərvərlikdir. Vəzifəli şəxs xidməti vəzifəsinin icrasına heç bir təsir göstərməməlidir. Hətta bu kənardan da vəzifəli şəxsin xidməti icrası ilə bağlı təəssürat da yaratmamalıdır. Hər hansı bir vətəndaş da şübhələnsə ki, bu adam bu 55 manata qədər olan hədiyyəni qəbul edir. Rüşvət təsiratı yadır. Bundan da imtina etməlidir. Yani məsələn, mən sənə bir arayış verim. Sən mənə 55 manat ver. 55 manata qədər pul. Bu rüşvətdir. Amma arayış vermək müqabilində istəyirsən ona görə. Hər hansı şəxslə tutaq ki, bir çox xırda bir kitab verirsən və yaxud da nə bilim özünün hazırladığın hər hansı bir aksesuarı xoş niyyətlə verirsənsə, bunun da xidməti vəzifənin icrasına heç bir dəxli və təsiri yoxdursa, bu halda qonaqpərvəri kimi nəzərdə olmalıdır. Maraqlıdır. Bəs vətəndaşlar necə hesab edirlər? Rüşvət yoxsa şirinlik? Bir sahədə hansı kimsə kiməsə yaxşılıq eləyəndə və yaxud ona bir köməklik göstərəndə biz ona hörmət edirik. Bu bizim militaritetimizdən asılıdır. Ancaq onu bəzən səhv olaraq rüşvət kimi qəbul edirlər. Rüşvətin kiçiyi, böyüyü yoxdur. Verməsələr alan da olmazdı. Verirlər ki, rüşvət alırlar. Ümumiyyətlə olub. İndi son illər olmayıb, amma 2000-2007-2008 bu aralıqda hardasa JEK-dən Kommunal Təsərrüfat Birliyinə arayış alanda, nə bilim, hardansa bir. Amma belə böyük məbləğdə olmayıb. Şirinlik deyil o, rüşvətdir. Amma vermək lazım deyil. Biz Azərbaycanda yaşayırıq. Amma o hər yerdə var rüşvət. Qeyd edək ki, vəzifəli şəxs yalnız bir il ərzində 55 manatdan yuxarı olmayan, sadə qonaqpərvərliyi kimi qəbul edilən və vəzifəsinin qərəzsiz icrasına təsir etməyən hədiyyə qəbul edə bilər. Həmin məbləğdən yuxarı qiymətləndirilən hədiyyələr isə vəzifənin icra edildiyi quruma məxsus hesab edilir.